Əhalini narahat edən problem və qayğılarla yaxından tanış olmaq məqsədi ilə rəhbər işçilərin yaşayış məskənlərində tez-tez olmaları və aşkarlanan problemlərin həllindən ötürü vaxtında əməli tədbirlərin görülməsi ilə bağlı ölkə prezidentinin tapşırığının icrası Lənkəran şəhər icra hakimiyyətinin də gündəli fəaliyyətinin əsasını təşkil edir. İcra başçısı Talih Qaraşov başda olmaqla aparatın rəhbər işçiləri müntəzəm olaraq ayrı-ayrı kənd və qəsəbələrdə olub sakinlərlə söhbətlər aparır, qaldırılan məsələlər və irəli sürülən təkliflərlə yerindəcə tanış olur, onların həlli ilə bağlı tədbirlər müəyyənləşdirilir. Son illərdə rayonda böyük uğurla həyata keçirilən quruculuq abadlıq işləri, məktəb tikintiləri, yol çəkilişləri, çoxmənzilli kommunal yaşayış binalarının əsaslı təmiri, dam örtüklərinin dəyişdirilməsi kimi iri investisiya tutumlu layihələrin çoxu məhz vətəndaşlarla görüşlər zamanı qaldırılan məsələlərin həssaslıqla araşdırılmasının məntiqi nəticələri kimi qiymətləndirilir. Avqustun 25-də rayonun Darquba və Səbir kəndlərinə baş çəkən icra başçısı sakinlərin qayğıları ilə maraqlanmış, əvvəlki görüşlərdə qaldırılan məsələlərin həlli vəziyyəti ilə tanış olmuşdu. Sakinlərin razılığını yüksək dəyərləndirən icra başçısı vətəndaşların istək və arzularının yerinə yetirilməsi ilə bağlı işlərin bundan sonra da davamlı olaraq görüləcəyinə diqqətə çatdırmaqla yanaşı, koronavirus epidemiyası ilə əlaqədar rayonda həyata keçirilən kompleks tədbirlərdən də danışaraq, onlara sayıqlığı itirməməyi, tətbiq olunan qaydaları pozmamağı, tibbi maskadan, qoruyucu vasitələrdən istifadə etməyi, təmas zamanı sosial məsafə saxlamağı tövsiyə edib.